Yay aylarında ən sıx rast gəlinən allergiyalardan bir digəri isə həşərat allergiyalardır. Böcəklər, ağcaqanadlar, tırtıllar və ən əsası arılar həşərat allergiyalarının əsas səbəbkarlarıdırlar. Həşərat allergiyaları zamanı istər həmin həşəratların toxunduqları nahiyədə lokal olaraq və yaxud da bədənin yayılmış sahələrində səpkilərə, qızartılara, şişkinliyə rast gəlinə bilər. Bununla yanaşı, daha ciddi hallarda isə anafilaktik reaksiyalar da müşahidə oluna bilər. Həşərat allergiyalarından ən sıx rast gəlinəni, daha çox rast gəlinəni və daha ağır nəticələnə biləni arı allergiyalarıdırlar. Bu daha çox yaban arıları ilə müşahidə olunur. Əgər sizin anamnezinizdə arı sancması ilə anafilaktik reaksiya yaxud buna bənzər hallarınız, yəni ağır hallar, təzyiqin enməsi, qarın nahiyəsində sancılar, qanaxma və s. tipli şikayətləriniz olmuşdursa, bu artıq sizdə anafilaktik tip reaksiyaların getdiyindən xəbər verir. Ona görə də mütləq şəkildə açıq havada olarkən yaxud gəzintiyə çıxarkən öz ətrafınızda olan şəxslərə mütləq şəkildə arı allergiyanızın olduğu barədə məlumat verin və sizə necə yardım göstərməli barədə də onlara məlumat verməyi unutmayın. Və bununla yanaşı həmişə yanınızda ilk yardım vasitələri daşıyın. Eyni zamanda profilaktik olaraq həşərat sancmasının önünə keçməkdən ötürü yaxşı olar ki, çiçək qoxulu parfümlərdən istifadə etməyəsiniz yaxud da açıq rəngli geyimlərə müraciət edəsiniz. Alver rəngli geyimlər həşəratların daha çox diqqətini cəlb etdiyinə görə onların reaksiyasına məruz qala bilərsiniz.